Geç çok okumamsan ha. Onun bunun şotla ne kadar iyi biçeceksin sen olsan. Sen kimsin ana? Hemen kim ha? Çamal. Tanımadım. Kimin pulunda lan bura? 9 aydır söz verirse işte atacağım lan. Neyin vereceğim? Evet. Anlamak. Törədilmə səbəblərindən, planlaşdırılmasından və həyata keçirilməsindən asılı olmayaraq, istənilən cinayət hadisəsi özündən sonra mütləq bir iz buraxır. Gel görürüm. Olar can balonu. Eşidim. Can balonu, şöbənin növbət hissəsinə Mərkəz Rayon Xəstəxanasından məlumat daxil olub. Məlumatda bildirilir ki, 32 yaşlı bir kişi iştahatdan xəsarət alıb. Hal-hazırda komadadır. Bu barədə telefon məlumatı var. Yaxşı. Gidə bilərsən. Oradan Xəlidovu təcili yanına göndər. Oldu canım babam. Alo. Salam canan polkovnik. Salam Xəlilov. Vəziyyət necədir? Canan polkovnik, mən hal-hazırda xəstəxanadayam. Xəsarət alan şəxsin vəziyyəti son dərəcədə ağır olduğundan onun dindirilməsi mümkün deyil. Müalicə həkiminin dediyinə görə baş nahiyəsindən kütahlətlə vurulan zərbədən xəstə açıq kəllə beyin travması, baş beyninin ağır dərəcədə əzilməsi diaqnozu ilə xəstəxanaya daxil olub. Xəstəyə müvafiq tibbi yardım göstərilsə də, o koma vəziyyətindən ayrılmayıb. Yaralını xəstəxanaya avtomobili olan naməlum şəxs gətirib. Onunla iki nəfər də olub. Sözlüyün kim olduğu bilinmir. Xəlilov, sən ilk növbədə zərər çəkənin və yaralını xəstəxanaya gətirənin şəxsiyyətini müəyyən elə. Oldu, canan polkovnik.
Olar həkim. Buyurun. Həkim, bu xəstəni gətirənlər kim idi? Adları, xəstəni gətirən maşının nömrəsi yadınızda qaldı? Xəstəni 3 nəfər cavan oğlan gətirdi. Kim olduqlarını demədilər. Yaralını yolda görüb xəstəxanaya gətiriblər. Onlar ağır rəngli taksi ilə gəliblər. Xəstə ağır xəsarət aldığından koma vəziyyətində idi. Onun içkili olması dərhal bilinirdi. Vəziyyəti ağır olduğundan mən ilk tibbi yardım göstərməklə məşğul idim. Odur ki, xəstəni gətirənlərin nə vaxt getdiklərini bilmədim. Maşının nömrəsinə də fikir vermədim. Aydındır. Təşəkkür edirəm. Əgər təsadüfən yadınıza nəsə düşsə, xahiş edirəm polis şöbəsinə əlaqə saxlayın. Cənab polkovnik, zərər çəkmişin adı müəyyən etdik. Bu, şəhər sakini 32 yaşlı Muradov Habil Rəsul oğludur. Ailəli deyil, heç yerdə işləmir. Ailəsi, qohumları. Dünən gecə xəsarət almış şəxsə ailəsi və qohumları dəyməyə gəldilər. Nəsə dedilər? Valideynləri Habilə kim tərəfindən, harada, nə səbəbə xəsarət yetirilməyindən xəbərsiz olduqlarını bildirdilər. Xəlilov, fakta görə sağlamlığa ağır zərər getirmək, yəni 126-cı, Rəyat Məcəlləsi 126-cı maddəsini nəzərdə tutan maddə ilə cinayət işi başlanılıb. Alından göründüyü kimi, bu ağır cinayət hadisəsi hesab olunur. Bəli, cənab polkovnik. Əməliyyat axtarış tədbirlərində başlamışıq. İlkin olaraq Habili xəstəxanaya gətirənləri axtarırıq. Tədbirləri gücləndirin. Aydındır. Bəli. Başqa sözün yoxdursa gedə bilərsən. Yoxdur, cənab polkovnik. Get. Oldu. Polis leytanı Zali hidayətlə. Buyurun. Səfər Nəcəfov sənsən? Bəli, nə məsələdir ki? Bir gün bundan əvvəl sən 32 yaşlı Habil Muradov adlı bir nəfəri axşam saatlərini xəstəxanaya aparmışsan? Bəli, rəis, aparmışam. Aparmamalıydım ki? Təbii ki, yardım eləməliydin. Sadəcə sənə verəcəyim bəzi suallarım var. Buyur. Hadisə necə olub? Danışa bilərsən? Mən şəxsi maşınımla sərnişin daşıyıram. Axşam təxminən 7 olardı, mikroyondan keçirdim. Yolun kənarında 2 nəfər dayanmışdı. Əllədilər, mən də maşını saxladım. Dedilər ki, bir nəfər qan içindədir, xəstəxanaya çatdırmaq lazımdır. Mən razılıq verdim, xəstəni qoydular maşına. Apardıq xəstəxanaya, təhvil verdi, sonra onları gətirdim, yenə də qoydum mikroyonda. Düşdülər, getdilər, bilmirəm, tanımıram, kimdilər, nəçidilər. Yaxşı, bəs işdə lazım olsa onları üzdən tanıya bilərsən? Tanıyaram deyəndə ki, tanıyaram, rəis. Amma onlar belə adama oxşamırdılar. Onlar da mənə kimi sadə vətəndaşdılar. Yaralını gördülər, kömək eləmək istədilər. Götürdüyü apardı xəstəxanaya. Onlar heç də bir pis iş görən adam oxşamırdı. Səfər, narahat olma. Onlarla danışıb bəzi məqamlara aydınlıq gətirmək istəyirəm. İndi baxın da, rəis. Sizi bura bir məsələ ilə bağlayırmışam. Deməli, 4 gündür ki, vətəndaş Habil Muradova qarşı ağır cinayət hadisəsi törədilib. Bizə məlum olan yalnız cinayətin şəhərin mikrorayon hissəsində törədilməsi və iki cavan oğlanın taksi maşını ilə yaralını xəstəxanaya aparması faktı. Başqa heç nə bilmir. Bu gedişlə ağır cinayətin üstünü açmaq üçün deyəsən bizə bir neçə ay lazım olacaq. Mən bundan qəti razılaşa bilmərəm. Ona görə sizə konkret tapşırıqlarım olacaq.
Hazırda bizim xəstəmiz, yəni yaralı xəstəxanada koma vəziyyətində yatır. Biz onun komadan ayrılmasını gözləyə bilmərik. Habil Muradovun son günlərdə, hətta son aylarda bütün həyat tərzini biz dəqiq öyrənməliyik. Habil kimlə oturub durub, kimlə yaxınlıq edib, kimlə yeyib içib, kimlə yaxın münasibətdə olub. Bunlar hamısı dəqiqləşməlidir. Onun ətrafında, ailəsində, oturub durduğu adamlarda hər hansı bir problemi olub-olmayıb, bu aydınlaşmalıdır. Yəni, Habil'lə bağlı, onun həyat tərzi ilə bağlı bütün faktlar yenə biz dəqiqləşdirək. Bunları öyrənməliyik və bundan sonra yalnız biz haradasa müvafiq qərar qəbul edə bilərik. Bu vaxt gedir. Bunun üçün də sizdən mənim tələbim bundan ibarətdir. Təcili olaraq dediyim məsələlərində məşğul olursunuz. Əməliyyat axtarış tədbirlərinin kəmiyyət və keyfiyyətini artırırsınız. Təcili. Lazımlı tədbirlər mənlə məsləhətləşəndən sonra həyata keçirilməlidir. Yəni, ağır cinayət baş veribsə, biz qısa zamanda, qısa bir müddətdə bu cinayətin açılmasını təmin etməliyik. Aydındır dediklərimizsə. Bəli, canım. Bu bizim həm də vəzifə borcumuzdur. Biz elə eləməliyik ki, cinayətkarı qısa bir zamanda aşkar edək. Başqa sözü yoxdursa, gedə bilərsiniz. Alın cavabını. Cənab Falkonik, Habil Muradov maddi cəhətdən imkanlı ailədə böyüyüb. Onun atası Rəsul və anası Solmaz uzun illərdir ki, bazarda alverlə məşğul olurlar. Habil məktəbi bitirdikdən sonra valideynlərinə kömək edib. Hərbi xidmətə getməyib. Bir ildən sonra hərbi xidmətə gedib. Hərbi xidmətdən qayıdandan bir neçə ay sonra Rusiyaya üz tutub. O, Sankt-Peterburqda yaşayan xalası oğlunu tikinti şirkətində işləməyə başlayıb. 4 ildən sonra isə ali təhsilli mühəndis kimi diplomla vətənə qayıdıb. Hansı sahə üzrə? Neft, kimya. Aydındır. Davam edin. Həmin ili o neft bazada operator kimi işə başlayıb. 2 ildən sonra isə onu baş mühəndis təyin ediblər. Bu təyinət hamı üçün gözlənilməz ol. Maraqlıdır. Mənə də əvvəl maraqlı gəldi. Amma sonra eşitdiklərindən belə qərara gəldim ki, onun sadəcə güclü dil qabiliyyəti, yaxşı danışıq bacarıq olub. Bir məsəl var, necə deyərlər? İlanı dili ilə yuvasından çıxardı. Bəli, cənab Falkonik. Davam edin. Bundan sonra Habib belə bir şair bıraxıb ki, güya onun yuxarılarında möhkəm adam var. 4 il bu vəzifədə işləyib. 2 il əvvəl onu bu işdən çıxarırlar. Nə ilə əlaqədar? Çox adam elə bilir ki, Habibin nazirlikdə yüksək vəzifəli şəxslə mübahisə etdiyi üçün işdən çıxarırlar. Nazirin qəzəbinə tuş gəlir. Çox güman ki, bu şayiəni də özü bıraxıb. Amma əslində, Habibin diplomunun saxta olduğu üçün onu işdən çıxarırlar. Yaxşı, bəs bu saxta diploma görə onun işi prokurorluğa verilməliydi axı? Verməyiblər. Düzü bilmirəm niyə. Belə deyək də, yəqin ki, hörmət ediblər. Xəllov, bu kiçicik tarixçəsindən sənə elə gəlmir ki, Habil düz əməli başladan oxşamır. Mənə də elə gəlir, Cənab Polkovnik. Daha hansı məlumatları əldə eləmişsin? Cənab Polkovnik, hələ ki, bu qədər. Xəstəxanada vəziyyət necədir? Habil Muradov hələ ki, komadadır. Hələ, aydındır. Onun
özünün komadan ayrılması da bir çox qaranlıq məqamları aydınlığı gətirə bilərdi. Amma nəzarətdə saxla, komadan ayrılan kimi dərhal onu sorğu-suala tutmaq lazımdır. Oldu cənab polkovnik. Gedə bilərəm. Get. Abi, Allah şəfa versin. Çox sağ ol, Ürək. Muradov, hadisə yadındadır. Kim sən vurub? Əs, bilmirəm. Sənin şəhərin Mikrarayın ərazisində axşam saat 7-8 radələrində öşsüz vəziyyətdə tapıblar. Yadıma düşmür, Ürək. Ancaq bilmirəm ki, baş işçiliydi. Mikronun evə qayılırdı. Nizamın kütəsini keçəndə arxadan başıma bir zərbə dəydi. Gözlərimin qabağı qaraldı. Sonra da ardını gördüm ki, burada. Hoş geldin. Söz deyin, gedirəm. Buyur, buyur. Abi, tip kitabçın əşyalar saxlanan otaqdadır, orada indi bağlıdır. Açar təsərrüfat tibb bacısındadır, o da işə gəlməyib, evdədir. Yaxşı, get də, kitabça vaxtıdır. Adam başımı xərəb eləməmsən, get kitabçanı tap. Səhərdən mərtəbələri qalxıb düşməkdən ayaqlarım qırılıb. Camaat aylanda doğmalarını görmək istəyir, sən aylan kimi kitabçalı görmək istəyir. İndi deyirsən kitabça vaxtıdır. Əs, bağışlı sağma, mən daim oğlu var. Bu uşaqlıqdan belədi. Allah bağışlasın. Yaxşı, de get də. Abi, deyirsən ki, mənə deyəcək heç bir sözün yoxdur, hə? Sən buranı da görməmsən. Yox, rəis. Heç nə yadıma düşmür. Heç kəsi də görməmişəm. Aydındır. Yastığı yüngül olsun. Bəlkə sonra yadına nəsə düşər. Mənə danışarsın. Yox, rəis. Bildim elə burada. Can polkovnik. Nəhayət ki, Muradov komadan ayıldı. Amma onunla görüşdüm. Deyir ki, heç nə görməyib, heç nə bilmir. Nə də onu vuranı tanımır. Bunu sonra necə izah edir? Dediyinə görə içkili olur. Laf içkili olsa belə, ona hücum edənin hər hansı bir əlamətini və ya onun qaranlıq olsa da silüetini, axır bunları görməmiş olmaz. Cənab polkovnik, təkrar-təkrar soruşdum. Susur və susmağında da səbəb var. Nədir, gülürsə, deyəsən nəsə tapmısan. Elədir ki, var cənab polkovnik. Necə deyərlər, sən saydığı say, gör fələyinə sayır. Danış, danış görüm. Mən Habili sorğu-sual eləyəndə içəri bir cavan oğlan daxil oldu. Üzrxahlıq eləyəndən sonra Habilə dedi ki, sənin əl kitabçan təsərrüfat bacısının otağındadır. O da işdə yoxdur ki, ona götürün. Qəribəsi o idi ki, Habil çox həyəcanlandı. Çığırdı. Çığırım da dedi ki? Heç kitabçanın yeri deyil. Nə kitabça filan. Belə sözlər. Sonra? Dayısı oğlu git. Söhbəti biraz daha sıxladı. Nə dedi ki? Belə dedi. Cəmaat komadan ayrılanda yaxınlarını görmək istəyir. Sən isə təcili kitabçalı tapmağı mənə tapışırdın. İndi də deyirsən ki, nə kitabça? Qəribə adam sənə. Deməli, o kitabçada nəsə varmış. Nəsə varmış, yox. Var. Buyurun, canım Fakomik. Bu da həmən o məşhur kitabça. Sən bunu necə əldə elədin? Sağollaşıb otaqdan çıxan kimi təsərrüfat bacısının ünvanını öyrəndim. Evinə getdim, gətirdim. Qalan da göz qabağındadır.
Operatör işləmişsən, xeyirli, vay sən. Xəlilov, mən elə bilirəm ki, bu cinayətin açılmasında xırda əl kitabçası bizə çox kömək edəcək. Görürsən, xırda bir söhbətin, xırda bir hadisənin şahidi olub, qulaq şahidi olub və bununla bağlı nəsə bir hərəkət eləməyi, görürsən, cinayətin çözülməsinə gətirib çıxarır. Nəysə, bu kitabçada bir xeyli sayda insanın adı, familiyası, atasının adı, pul məbləğləri, tarixlər, məsələ qeydlər var. Muradovun Avrelə məşhur olduğunu indiyədək deyən olmayıb. Ona görə mən fikirləşirəm ki, bu qeydlər məsələn başqa bir işləməli qalardır. Odur ki, sən həmin ad soyadları göstərilən şəxslərin bəziləri şöbəyə dəvət edib soruşsal edirsən. Bundan başqa, kitabçada iki nəfərin ad soyadının qarşısında bir neçə sual işarəsi qoyulub. Bu da yəqin ki, nə iləsə bağlıdır. Həmin şəxsləri də çağırıb diqqətlə soruşsal edirsən. Aydındır. Və bütün bu məsələləri araşdırıb dərhal nəticəsini mənə mərcə edirsən. Al bu kitabçanı, ciddi məşğul. Başlayacağım. Vətəndaş Mirzəyev Hüseyin ağa. Bəli, mənim. Hüseyin ağa, sənin adın Habil Muradovun kitabçasında adlanır. Mən bilmirəm nə məsələdir. Hüseyin ağa, sən çox gözəl bilirsən ki, nə məsələdir. Gizlətməyin bir faydası yoxdur. Yaxşısı budur, de görüm, Habil sənə hansı işi gizlətməyi söz vermişdi. Mən heç nə bilmirəm. Yaxşı, bilmirsən ki? Yox. Çox gözəl. Yəqin bilirsən də, Habilin həyatına qəsd olunur. Və biz şübhəli şəxsləri axtarırıq. Cənab mayor, bu kimsə Habili vuran, ona halaldır. Amma mən deyiləm, atamın qəbri haqqı. Elə isə danış nə məsələdir? Habilin hesab kitabçasında sənin adın niyə çəkilir? Zalim balası gəzib hər yerdə deyirdi ki, rayonda mənim hər yerə əlim çatır. İstənilən işə cəld edə bilərəm. Sənin adının qabağında 1200 yazılır. Bu pulu ona niyə vermirsən? Habil məni 6 aydır ki, çay fabrikinə işə cəld edir. Amma hələ cəld edib qutarmıyım. Nə vaxt deyirəm ki, iş nə oldu? Deyir bir aya. Amma bax, kimin canını istəyirsiniz and üçün? Mənim ona barmağım dəyməyib. Sahid, sənin bu Habillə nə halin olub? Mənim nəfs bazasında mühafizə xidmətində iş alacaqməli idi. Nə qədər səndən pul olub? 800 manat. Düzəldi? Yox, 2 ay üçün gözləyirəm. Aydındır. Kamil, sən Habil Muradovla nə işin olub? Yəqin ki, onun həyatına qəsd olduğundan xəbərim var. Mən zavadda işə düzəldəcəkdir. Aydındır. Yəqin sən bilirsən də Habil dələduzun biridir. Sən nə qədər vermişdin ona? 500. Mən bir şey başa düşmürəm. Hatamov, sən özün müdiriyyətə iş üçün müraciət eləmişsən? Yox, tanışım yoxdur burada. Ay vətəndaş. Nəysə. Bəs niyə düzəldib qutarmırdı? Dedim də ona, qaytarsın pulumu. Hər dəfə bir bəhanə ilə mənə yola verirdi. Mürvət, yaxşı.
Bəs Habil sənə hansı işi söz verir? Onun kitabçasında sənin adın da var. Adının qarşısında da 800 yazdı. Yoldaşımı kitabxanaya müdür düzəltməyə söz verib. Gəl! Xalıl, nə olmuyor? Valla, mat mətəl qalmışam. Bu Habil birinə müdür, birinə kassir, birinə mühəndis, cəmatı nələr söz verib. Bircə kosmosda kosmonavt işi qalıb, onu da görəsən kimə söz verir. Bu Abbasalı Hümmətovu da 2-3 şöbəyə çağırıb gəlmir. Bir də onun bu arasında yaxşı bir məlumatım var. Sən onu da belə elə. Get, özün ətraflı mərzə elə reisin. Olur, aygın. Ha, Mürvət, harada qaldıq? Cəfərov, Habil Muradovun kitabçasında ad soyadının qarşısında sual işarəsi qoyulmuş adamlar da maraqlana bildi. Bəli, cənab polkovnik. Həmin şəxslər Xanverdi Cəllov və Abbasalı Hümmətov idilər. Cəllov izahat verdi ki, oğlunu işə cəlmək üçün 1600 manat Habilə pul verib, sonra geri ala bilməyib. Bəs Abbasalı Hümmətov məsələsi nədir? İki dəfə evinə xəbər göndərmişik, gəlməyib. Biraz bundan qabaq çox bir maraqlı məlumat əldə eləmişim. Öyrəndik ki, keçən gecə Abbasalı Habillə xəstəxanada görüşüb və bəlkə mübahisə ediblər. Mübahisə zamanında Kamal adlı bir şəxsin adını tez-tez hallandırırlar. Maraqlıdır. Görəsən, Abbasalı Hümmətov çağırışı niyə gəlmir? Bu Habillə onların nə üstə mübahisələri olur? O adı tez-tez çəkilən Kamal kimdir? Mən elə bilirəm ki, Abbasalı Hümmətovu təcili şöbəyə gətirmək lazımdır. Odur ki, bu işlərin şəxsən özün məşğul olursan. Aydındır. Baş üstə. Gələ bilərsən. Oldu, cənab polkovnik. Hümmətov, sən bilirsən ki, polisin qanun tələbinə əməl etməmək cinayətdir. Bilirəm, rəis, bilirəm. Necə bilirsən? Başa düşmədim. 2 gündür polis şöbəsinə dəvət olunursan. Onda belə çıxır ki, sən qəsdən çağırışa gəlmirsən. Allah eləməsin, rəis. Mən evlərdə təmir tikinti işləri ilə məşğul oluram. Sifarişləri vaxtında yerinə yetirilməyəndə ev sahibinin xoşuna gəlmir. Odur ki, məcbur olub səhər tezdən, gün batana kimi işləyirəm. Buna görə isə məni bağışlayın. Hümmətov, əgər səhvini başa düşdünsə, ümid edirəm ki, suallara da düzgün cavab verərsən. Bax, mənə de görəm, Habil Muradovu hardan və necə tanırsan? Onu tanıdığım Gülə Ləylət olaydı. Mənim oğlum tikinti idarəsində xeyli vaxtı prorab işləyir. 9 ay bundan qabaq onların idarəsində baş mühəndis vəzifəsi boşaldı. Atayım, fikirləşdiyim oğlumu bu vəzifəyə düzəltmək pis olmazdı. Habil mənim dostumun oğlum bir idarəyə vəzifəyə düzəldi. Odur ki, dostumun köməyi ilə Habillə görüşdüm. Bir gündən sonra mənə cavab verəcəyin, dedi. Həqiqətən də bir gündən sonra görüşdük. Bu işin
Bu işi düzeltmeyden ötürü 5000 manat harca oturduğum hayal idi. Ben de evde kohum arabadan altın bozdan bir yerde 4500 manat sen pul düzelttim. Onu da verdim abile. Sonra da ne iş düzeldi ne de abile verdim pulları geri alabildim. Bize diğerler özü yıkılan ağlamaz. Şimdi de pul aldığım adamlardan gizlenmeye mecburum. Ümmet ol, bak sana böyle bir sorum var. Bir gün evvel hastaneye gidip Habil'le görüşüm sen. Sebebin bilmek olur. Bəli, onunla görüşüb pulumu tələb etdim. Bu dəfə də məni yola verdi. Dedi ki, xəstəxanadan çıxan kimi pulumu verəcək. Bax, aldığımız məlumata görə, xəstəxanada Habirlə sənin mübahisən olub. Və həmin mübahisə zamanı sən Kamal adlı bir adamın adını tez-tez sallandırmışsan. Kimdi o Kamal? Reis, Kamal tikintidə prorab işləyən oğlumdur da. Habil ona vəzifə verirdi. O da ki, belə. Mənim və mənim kimlərin babalı Habili tutdu. O mənimkilər deyəndə sən kimləri nəzərdə tutursan? Sursan. Demək, Habil Muradovu vuranın kim olduğunu da bilirsən. Xeyr, reis, bilmirəm. Amma o bir şərəf. Məni və mənim ailəmi böyük bəlaya saldı. Eşidirəm. Kimdir, nə istəyir? Qaldırın yanıma. Buyur. Olar sana patron. Eşidirim. Kamal Hümmətovu yatırmışam. Evet, de içelim. Kes. Kes eyleş. Sağ ol patron, gidelim de ya. Evet. Reis, atamın heç bir günahı yoxdur. Onun şöbəyə nağd çağırmışsınız. Xahiş edirəm, onu buraxın. Kamal, sənin atanı hələlik həbs edən yoxdur. Bəlkə sənin bildiyin var. Bəlkə özün danışasan. Reis, atam mənə vəzifəyə düzəltmək üçün Habil Muradova həqiqətən də 4500 pul verib. Üstündən 9 ay keçsə də Habil nə iş düzəltdi, nə də pulu qaytardı. Bunları biz artıq bildik, Kamal. Bilirik. Bir həftə əvvəl Habili mikrorayonda yaşadığımız evin yanında, 5 mərtəbəli binanın qabağında gördüm. Həmin pula görə mübahisəmiz düşdü. Bir-birimizi itələdi. Habil yerə yıxıldı. Ondan sonra mən də Habilin yerə yıxıldığını görüb çıxıb getdim. Sən də onu elə itələmişsən ki, hətta o komaya düşdü. Danış, Kamal, danış.
En yaxşısı yine həqiqəti söyləməkdir. Olduğu kimi danışacaq. Həmin axşam Habil'i görəndə içkili vəziyyətdə idi. Güzdə yeriyirdi. Mən ona dedim ki, bizim pulumuzdan keyf edirsən. O da mənim və atamın ünvanından alayıq söhüşlər söhməyə başladı. Biz ondan əlbəyəxi olduq. Məndən boyda hündür olduğundan və bədəncə böyük olduğundan, həm də içkili vəziyyətdə olduğundan mənim ona gücüm çatmadı. Bir-iki zərbə ilə üz gözümü partlatdı. Sonra isə o məni yerə yıxıb boğmağa başladı. Güc balayla onu üstümdən itələdim. Yerdə olan butulkanı götürüb var gücümlə onun başına çırptım. Nə butulka? Bir litrli şirə butulkası idi. Evdən tapışırmışdılar. Ev üçün almışdım. O məni itələyəndə həmin butulka yerə düşmüşdü. O butulkayla vurdum. Yaxşı, sonra nə oldu? Taqətsiz olan Habili kənara itələdim. Sonra butulkanı götürüb evə getdim. Aydın da. Yaxşı, bəs niyə qərara gəldin ki, atamı tutmaq fikrimiz var? Keçən gecə atam xəstəxanaya gedib, Habillə görüşüb. Habillə deyib ki, əgər şikayət eləməyimi istəmirsinizsə, o pulu yaddan çıxardın, o pulu qaytarmayacağım sizə. Mən də razı olmadım buna. Atama dedim ki, yeri gəlsə, hər şeyin gedib düzünü deyəcəm. Kamal, biz sənin atanı polisin çağırışına gəlmədiyi üçün özümüz yetirmiş. Amma onu deyirəm, biləsən. Rəis, bir də deyirəm ki, mən özümü müdafiə eləmək üçün Habili vurmuşam. Hümmətov, deyirəm, diqqətlə mənə qulaq. Cinayət məcəlləsində zəruri müdafiə adlı 36-cı maddə var. Bax, həmin maddənin tələbinə əsasən, əgər sənin hərəkətində zəruri müdafiə aşılmamışsa, sən cinayət məsuliyyətində cəlb olunmayacaqsan. Narahat olma, sənin və Habil Muradovun bütün dedikləri ibtidai istintaq vaxtı, məhkəmə baxışı vaxtı geniş araşdırılacaq. Hər dediyiniz fakta hüquqi qiymət veriləcək. Amma bunu da yadında saxla. Cinayət törədən şəxs layiqli cəzasını alacaq. Abbas Əli, bəzən böyüklər də səhv edir. Bax, qanunsuz yolla uluva günahlamaq istəyir. Qanunsuz iş görənlə iş gördüyün, bax, bu da nəticəsi. Və indi otur, fikirləş. Xəlilov, Abbasəli Hümmətovu və oğlu Kamal Hümmətovu aparıb müstəndiqə təhvil verirsən. Sonra isə o əslin qəhrəmanını yanıma yetirsən. Baxın, görün necə adamdır. İndi gedə bilərsiniz. Buyurun. Habil, törətdiyin qanunsuz əməllərə görə cinayət məsuliyyətinə alınacağını yaxşı bilirsən. Sən çoxlu sayda insanların
etibarından sui-istifadə edərək və onları aldadaraq əmlaklarını ələ keçirmişəm. Dələduzluq cinayəti törətməyin topladığımız materiallarla tam təsdiq olunub. Necə deyirlər, cinayət törətmişsən, cəzasını da alacaqsan. Amma məni indi başqa bir məsələ maraqlandırır. Rəis, eşitdiyimə görə mənim barəmdə kifayət qədər material toplamışsınız. Onsuz da gizlətməli bir şey qalmayıb. Odur ki, sümtün suallarınıza cavab verməyə hazırım. Onda bir sualıma cavab ver. Necə olur ki, sən insanların etibarını beləcə, yəni çox asanlıqla qazana bilmirsən? Bu dünyada hərə bir zür dolanır. Mənim də işim sizə sanki gəlməsin. Bu iş həm disiplinli, həm də xüsusi bacarıq tələb edir. Allah təala da ki, hər aya bir cür bacarıq verir, mənim də belə deyəm. Hax ver, mənim sualıma cavab ver. Rəis, həyat böyük təcrübə məktəbidir. Çətini bu məktəbdə ilk addımı atmalıdır. İlk addımın uğru adamın növbəti addıma ruhlandırır. Odur ki, mən bu uğru ilk dəfə Rusiyada saxta diplom əldə etdiyimdə qazanmışam. Və sən bu qabiliyyətin hesabına adamların zəif yerini, yəni ehtiyacını bilib onlardan istifadə eləmişsin. Bəli, məsələ bu cür. İnsanlar asansorlara çox meyillidirlər. Asansorlara meyilli olduqları üçün də onları aldatmaq çox asandır. Lakin burada bir şərt var. Ona şərt deyilir. Ətrafında satqınlar olmamalıdır. Əks halda adam tez yanalıdır. Bax elə mənim kimi. Habil, əslində səni heç kim satmayıb. Yaddaş üçün kimdən nə alıb, nə verdiyi kitabçaya yazmışsan. Rəis, mən onu da deyirəm. Elə o kitabça məni satıb, elə o kitabça da satqındır. Abi, biz onsuz da çalışıb səni tezliklə ifşa edəcəkdik. Ola bilsin ki, bu biraz vaxt aparacaqdı. Amma sənin o satqın adlandırdığın kitabça sözün həqiqi mənasında səni tez ələ verdi. Bilirsən, bu da səbəbsiz deyil. İnsanlar ya axmaqlığından, ya sadəliyindən, ya da hər hansı digər bir səbəbdən əzabla, əziyyətlə qazandıqlarını sənə veriblər. Ailəsinin, uşaqlarının boğazından kəsin pulunu sənə veriblər. Sən bunu rahat yiyə bilməyəcəkdin. Bax, sənin yaddan çıxartdığın məqam məhz bu idi. Sənin başa düşmədiyin məqam məhz bu idi. Başa düşürsən, sən nə deyirəm? Mən güman edirəm ki, dörd divar arasında keçirəcəyin bir neçə il ərzində sənin bu barədə düşünməyə xeyli vaxtın olacaq. Başqa sözüm yoxdur. Aparım onu. Xəlil, sən onları fikir verir, satqın kitab çözdürə.